Önler çekti. Üzərində dayandığım neft borusu ilə tikilməkdə olan fərdi yaşayış evi arasındakı məsafə təqribən 20-30 metrdir. Yəni, indiki vəziyyət real təhlükədir. Amma bu təhlükəyə baxmayaraq, bu boruların qeyd etdiyim kimi 20-30 metr məsafəsində sürətlə tikinti işləri aparılır. Hələ nəzərə alsaq ki, ərazi təhlükəlidir, amma buna baxmayaraq, Elşən Mehdiyev küçəsində bu kimi tikillərin sayı günü-gündən artmaqdadır. Bax, Böyüşür Sumqayıt xətti 700'lük. Bax, bu həmin bu çardağın altından keçir. Yəni burada sağda da, solda da evlər var. Yəni, bu tikilən də buradadır. Küçə boyu hərəkət etdikcə təhlükənin fərqinə daha yaxşı varırsan. Burada əksər evlərin qapısı birbaşa neft borularına açılır. Hələ bu azmış kimi insanlar həmin xəttləri körpü kimi də istifadə edirlər. Tikilməkdə olan evlərin əhatəsində qalan bu borularda hər hansı nasazlıq baş versə, onun təmiri belə indiki vəziyyətdə real görünmür. Real olan odur ki, mövcud təhlükəni anlamayıb, buranı özləri üçün yaşayış yeri seçənlər var. Onlara ünvanladığımız icazəni hansı qurumdan almasının sualına aldığımız cavab faktın özü qədər təcrüblü oldu. Bildirdilər ki, bu ərazilərdə daşı daş üstünə qoymaq üçün xüsusi icazəyə ehtiyac yoxdur. Düşündüyü hər formada gedildi. Nətək öndürdü, elə tikə bilərsin. Yəni bu təhlükəyə baxmayaraq tikinti davam edir. Kimlər icazə verir tikintiyə? Hansı formada tikinti gedir? Kətxudanı gör, kəndi çapkinəz. Nəsində o borun gəlsin, ona icazə verib ki, tikir də. Harada dayanmışıq? Bir dənə baxın da, bax, biz harada dayanmışıq? Kimsə bizə məxsus deməyib də, gəlin bura tikinti aparım, belə deyə də. Tikinti aparırsınız, tikinti aparanda hansısa bir qurumdan icazə almamışsınız? Heç kimdən rəsmi qurum icazə vermir buna. Çəkiliş zamanı əraziyə Sabunçu rayon icra hakimiyyətinin nümayəndələri də gəlib çıxdı. Müsahibə vermək istəməsələr də dedilər ki, ərazi dövlət neft şirkətinə məxsus olduğu üçün onların tikintini dayandırmaq və ya işlərə hansısa formada müdaxilə etmək səlahiyyətləri yoxdur. Dövlət neft şirkətindən aldığımız cavab isə fərqli oldu. Biz qanunsuz tikintini aşkarlayırıq, bununla bağlı aidiyyatı üzrə qurumlara məlumat veririk və bundan artığını etməyə bizim səlahiyyətimiz çatmır. Artıq bu məsələdə digər aidiyyatı qurumlar addım atmalıdır və vətəndaşın qanunsuz hərəkətinin qarşısı alınmalıdır. Müsahibim onu da bildirdi ki, hazırki vəziyyətdə tikinti işlərini dayandıracaq qurum ilk növbədə ərazi üzrə cavabdeh olan icra hakimiyyətidir. Elə hadisələrin sonraki gedişatı da faktı ortaya çıxardı. Tikintini dayandırmaq səlahiyyətimiz yoxdur deyən icra nümayəndələri günün ikinci yarısında ərazidə göründülər. Qurum yenə təkzib eləsə də kadrlar sözünü deyir. Ərazidə söküntü işləri gedir və nəzarəti isə icra nümayəndələri həyata keçirir. O ki, qaldı sökülən tikililərin sahiblərinin taleyinə, görünür bu məsələ gizli sövdələşmə aparılan tərəflər arasında əll olunacaq. Amma bugün görünən təhlükə bunun fərqinə varmayanları sabahki faciədən sığortalanır. Gündüz Vaqifoğlu, Emin Rzayev, ARB Xəbər.